Okean üstündə bitən nar ağacı dənizə olan məhəbbətini ona bildirmək üçün yarpağının birini dənizin sularına göndərdi. Mən səni sevirəm dənizim. Dənizin suları üstündə rəqs edən yarpaq da sevinə-sevinə müjdə apardı. Mən səni sevirəm. Dəniz çox narahat idi. Bu sevginin varlığına əmin idi. Amma onları hündür qayalar ayırırdı. Dəniz narahat olanda həmişə dalğaları şaxa qalxırdı. Amma indi sakitcə, həsrətlə nar ağacının mehin təsirindən yırğalana-yırğalana onu seyr etməsinə baxırdı. Yarpaq onun sularına düşər-düşməz sevinç dolu həyəcandan gərnəşdi elə bil. Dalğalar qırçın-qırçın olub rəqs elədilər. Birdən şaxa qalxan dalğalardan biri əlçatmaz nar ağacının gövdəsinə suları ilə imza atdı. Mən bilirdim bunu. Biz bir-birimiz üçün doğulmuşuq, bizi bircə qurumağımız ayıra bilər. Nar ağacı bir nar boyda da böyüdü. Kökü torpaqdan daha bərk yapışı, göylərə sevinc və sevgi ilə boylandı. Dalğaların sahili döyəcləyən səsində dəniz də, nar ağacı da eyni şərqini oxudu. Dünyanı bütün zülm və haqsızlıqlardan məhəbbət qurtaracaq.